Sir Nathan romatik poliartriti var. Onun ilk simptomları 22 yaşında özünü biruzə verməyə başlayıb. Hər şey bir gecədə oldu. Mən də yatmağa getdim və gecənin yarısı ağlayaraq oyandım. Çünki biləklərim çox ağrıyırdı. O zamandan bəri Arnold 4 dəfə diz artroplastikası əməliyyatı, eləcə də biləkləri və ayaqlarında bir neçə əməliyyat keçirib və indi ikinci dəfə but çanaq artroplastikası əməliyyatına hazırlaşır. Amma oynaq revmatizmindən erkən simptomları olan bu qadından alınan toxuma nümunələri təhqiqatçılara xəstəlik artmadan onun qarşısını almağa yardım edə bilər. Hayley Rose yeni nəsil oynaq revmatizmi xəstəsidir. Ona 24 yaşında diaqnoz qoyulub. Rose'un anası da bu xəstəlikdən əziyyət çəkib, amma erkən müdaxilə olunduğu üçün aktiv müalicə olunur. Mən radarda olduğumu bilirəm. Məndə şişkinlik əmələ gəlsə, simptomlarım pisləşsə, bura gəlib müalicəyə başlaya bilərəm. Mənim anamın problemi ondan ibarət idi ki, o çox erkən və daha aktiv müalicə olunmaya başlamamışdı. Bu səbəbdən də oynaq zədələrinin əksəriyyəti xəstəliyin ilk günlərində başladı. Erkən müdaxilə tədqiqatını izləyənlər deyir ki, müdaxilə oynaq revmatizminin viran edici təsirlərinin qarşısını almağın ən yaxşı yolu ola bilər. It's a disease which has proved impossible to cure. 10 illərlə aparılan tədqiqatlar bu xəstəliyə çarənin olmadığını göstərir. Artıq revmatoid olan xəstələri müalicə etmək bir çox tədqiqatçının məqsədidir. Amma hələ ki, bu əl çatmaz bir məqsəddir. Bu xroniki xəstəliklə mübarizənin başqa bir yolu isə insanların revmatoid olmalarının qarşısını almaqdır. Fikrimcə də bu çox maraqlı bir tədqiqatdır.